Bugün böyük bir kütlənin zəruri ehtiyaclarından birinə, hətta birincisinə çevrilib sosial şəbəkələr. Amma deyəsən, bir çox məqamda olduğu kimi biz bunun da mahiyyətini yanlış anlamışıq. Əlbəttə, sosial şəbəkələrdən məqsədli istifadə ilə pul qazanmaq, biznes qurmaq olar. Ancaq təəssüf ki, pul qazanmaq istəyi xoş olmayan videoların yaranmasına və ona baxan, izləyən kütlənin formalaşmasına gətirib çıxarır. Keyfiyyətli iş ortaya qoyub faydalı videolar paylaşan bloggerlər də az deyil. Fəridə Məmmədova dövlət qulluğunda çalışır. Eyni zamanda 6 ildir ki, mon bloggerliklə məşğuldur. Bu sahədə ilk qazancı 300 manat olan Fəridə deyir ki, ödəniş məbləğinin miqdarından asılı olmayaraq reklam edəcək məhsulları seçir. Mənim reklam baxmayaraq ki, 6 il bu sahədəyəm, bloggerlikdəyəm, karantin dövründə ki, qapandıq evə, evdən başladıq işləməyə, o zaman ilk ödənişli reklam təklifim oldu. Həmçinin mən özümə məqsəd qoymuşdum ki, mən müəyyən kütləyə çatmayınca ödənişli reklam etməyəcəm, ümumiyyətlə reklam etməyəcəm. Çünki hələ elə bir kütləm yoxdur ki, ona xitab edeyim və istənilən, gözlənilən nəticəni göstərim. Gününün 15 saatindən çoxunu sosial şəbəkədə keçirən Nəzrin və Günelin buradan aylıq gəliri maksimum 4000 manatdır. Reklam təklifindən asılı olaraq bu məbləğ azalada bilər. Getdiyi məkanları, geyindiyi paltarları, əyləncələrini çəkib paylaşmaq onların artıq həyat tərzinə çevrilib. Ora elə bir sahədir ki, orada yəni əsasən statistika ilə hər şey ölçülür və əvvəllər məbləğ daha az idi, indi daha, yəni get-getə daha artır. Yəni o bizdən asılı olmayan şeylərdir, amma minimum 200-dən başladı və sonra artıq qiymətlər yavaş-yavaş dəyişməyə doğru getdi. Mən bu sahəyə başlamışam harbasa 8 il əvvəldən, hansı ki bu vaxtlar Instagram yeni-yeni başlayırdı bizdə fəaliyyət göstərməyə. Pul qazanmağa isə başlamışam haradasa 4 il əvvəl. Səhifəm lifestyle blog kimidir. Influencer olaraq lifestyle fəaliyyət göstərirəm. Burada hər sahədən reklamlar var, amma TikTok məndə məşhur oldu hansı dönəmdə? Karantin vaxtında. Hansı ki hamı evdə oturdu, hamı sakit, heç kim işləmir. Çox boş idi hamı və mən başladım TikTokda videolar çəkməyə, TikTokda aktiv olmağa və hətta deyərdim ki, ən yaxşı gəlir qazandığım vaxtlar, ən yaxşı pul qazandığım vaxtlar sırf karantin vaxtı oldu. Dünya təcrübəsində də belədir ki, sosial şəbəkələr vasitəsilə pul qazananlar bunun müqabilində dövlətə vergi ödəyir. Bəs bununla bağlı Azərbaycanda vəziyyət necədir? Tələb qoyurlar ki, tutaq ki, Türkiyədə bu hər hansısa bir hashtag, işbirliyi hashtagı var, bu hashtagdan istifadə edilməli. Deyil, edilməsə dövlət tərəfindən cərmələnir ki, siz haqsız qazanc əldə edirsiniz və bundan dövlətə heç bir gəlir vergisi və s. vermirsiniz. Azərbaycanda hal-hazırda bununla bağlı işlər görülür, ancaq yekun bir qərar yoxdur, düşünürəm. 4% vergi, sadələşdirilmiş vergi formatında işləmək mən düşünürəm ki, bu həm kontent yaradıcıları üçün müvafiq olar, yəni düzgün olar, həmçinin dövlətə standart gəlir modelindən uzaqlaşmaz. Kim üçünsə sosial şəbəkə vaxt etkisi hesab olunursa, bəziləri üçün bura həm də gəlir mənbəyidir. Yaş məhdudiyyəti olmayan bu virtual aləmdən kim, necə, hansı məqsədlə istifadə eləyir, o qalır hər kəsin öz seçiminə. Filurə Mikayılı, Emin Tağıyev, Tele Səhər.